Müsahibim şərqşünas Zərdüş Əlizadədir. İranda son prezident seçkilərinin nəticələrini necə qiymətləndirirsiniz? İranda İslam ideologiyası çərçivəsində müəyyən demokratiya var və bu demokratiya mexanizmi artıq 11-ci dəfədir ki, işləyir. Seçkilərin nəticələrinin regiona təsiri nə olacaqdır? Regional siyasət hansı təsirlər edə bilər? Hər halda hamı İranın mövqeyinin möhtədirləşməsi və qəlblə ciddi güzəşt axtarışının başlanmasını gözləyir. Amma Həsən Ruhani ilk bəyanatlarından birini nüvə proqramından bağlı veribdir ki, nüvə proqramının inkişafı İranın özəl hüququdur. Bu sözsüz o haqlıdır. Hər bir dövlət dinç məqsədlər naminə öz nüvə proqramlarını inkişaf edə bilər. İran da öz nüvə proqramlarını inkişaf etdirir və iddia edir ki, bu yalnız və yalnız dinç məqsədlər üçündür. Tibbi üçün, energetika üçün. Qərb buna şübhə etdiyini bildirir. Bəzən Ruhani deyib ki, bu şübhələri dağıtmaq üçün mən daha şəffaflığa, daha geniş şəffaflığa, daha artıq ziyadə şəffaflığa imkan yaradacağım. Həsən Ruhaninin qalib gəlməsi İranda ictimai fikrin mühafizəkarlara qarşı sərt olduğunun sübutudur. Siz necə hesab edirsiniz? Bir çox ekspertlər isə hesab edir ki, İranda seçkilər qabaqcadan təyin edilir, ali dini rəhbər təyin edir. Görürəm ki, İranda necə ki, Amerikada respublikaçılar, demokratlar birbirini əvəz edir, İranda da mühafizəkarla daha mülayim liberallar arasında rol dəyişməsi, hakimiyyətdə dəyişikliklər birbirini əvəz etməsi baş verir. Mən deməzdim ki, Fəzliyev Barak Obamanın seçilməsi hansısa gizli bir milyarderlər ittifaqı tərəfindən qərar alıb ki, Obama olacaq. Xeyr, bu Amerika xalqının seçimidir. Təbii ki, müəyyən iqtisadi, siyasi paradigma çərçivəsində, amma seçirlər, xalq seçir. İranda da görünür, xalq seçir. Amma İran xalqı mühafizəkarları seçmədi. Yəni bu daxili və xarici siyasətə nə gətirəcək? Xalqın arzusu istəyi. Vaxtı ilə Amerikan seçiciləri boşu seçirdilər, o respublika şeyliydi və çox radikal və sərt xasiyyətli bir adam idi. Sonra daha mülayim Barak Obama'yı səslədilər, ikinci dəfə də səslədilər. İran dönür, İran əhalisi mühafizəkarların radikalizmindən, sərt bəyanatlarından yorulub və indi daha mötədil və mülayim bir siyasi lider axtarışındadır və tapıb. Həsən Ruhaniyə ümid bəsirlər ki, o müəyyən bir yumşalmaya imkan yaradacaq ölkə daxilində. Bəs qərblə nüvə danışıqlarında bir yenilik gözləmək olarmı? Əgər daha böyük şəffaflığa yol versə və qərbin hərbi nüvə proqramı barəsindəki şübhələri dağılsa, mənə gəlir ki, sanksiyaları götürmək artıq qərbin vəzifəsidir, şəffaflığı təmin etmək İranın vəzifəsidir. Bəs İran necə şəffaflığı təmin edəcəkmi ki, sanksiyalar götürülsün? Bəli, bu İranın artıq iqtisadiyyatına ciddi təsir göstərən bu sanksiyalar İran hakimiyyətini qadar edir ki, onlar daha çelik və daha anlaqlı olsunlar. İranda ümumi seçki siyasətində dəyişikliklərlə bağlı nə deyə bilərsiniz? Mənə gəlir ki, ümumi dəyişiklik baş vermir. Orada da hər bir ölkədə olduğu kimi seçki ərəfəsində bir bloklar yaranır, dəstəkləyir, hansı namizədlər öz şəxsi iddialarını ortaya qoyurlar. Bu dəfə də Haşim Rəfsəngani öz namizədliyini vermək istədi, onu buraxmadılar ki, yaşın çoxdur. O, keçmiş prezident Məhəmməd Xatəmi, daha iki möhtədil namizəd öz bütün tərəfdarlarını səslədilər ki, ruhaniyə səs versinlər və bir çoxlarının gözlədiyinin əksinə olaraq elə birinci turda 50%-dən çox səs toplayıb qalib gəldi. Yeni prezidentin dövründə İranda yaşayan digər xalqların hüquqlarından bağlı nə yenilik gözləmək olar, xüsusilə azərbaycanlıların? Azərbaycanlıların hüquqları başqa İranlıların hüquqlarından çox və ya az pozulmur, eyni dərəcədə məhdudlaşdırılır. Sadəcə azərbaycanlılar bu məhdudlaşmanı milli amillə bağlayırlar. Amma bu belə deyil. Elə bunu nümunə kimi Azərbaycanı göstərmək istəyirəm. Əgər Azəri Türklərinin hüquqları, Azəri çalışanın, Azəri ləzgilərinin hüquqlarından az mı pozulur? Xeyr. Amma sadəcə çalışır, ləzgilər hüquqları pozulur, deyir ki, bu milli amillə izah olunur. Amma əslində bütün vətəndaşların hüquqları İslam qanunları ilə məhdudlaşır. Və bu məhdudiyyətdən narazı olanlar bunu milli amillə bağlayırlar. Mən düşünürəm ki, əgər Cənab Ruhani ümumi möhtədil siyasət yürütsə, ola bilsin ki, milli hüquqlarla bağlı da hansısa bir güzəşli həllər əldə edilə bilər. Azərbaycan-İran münasibətlərində nə yeniliklər gözləmək olar yeni prezidentlik dövründə?
Düşünmürəm ki, ciddi dəyişikliklər baş versin. Azərbaycan-İran münasibətləri müəyyən artıq olunmuş çərçivə daxilində hərəkət edir. Müəyyən ciddiyyətlər var, ABŞ ciddiyyətlər, müəyyən psixoloji ciddiyyətlər var, o bizim tariximizdən irəli gəlir, tariximizdən izah olunur. Bu münasibətlərin yaxşılaşması üçün həm İrandakı hakimiyyət, həm Azərbaycandakı hakimiyyət daha çox öz zümrə marallarından yox, milli marallardan çıxış etməlidir. Milli marallar isə həm İran, həm Azərbaycan tələb edir ki, bizim münasibətlər normal olsun və inkişaf edəsin. Amma son dövrlər İrandan Azərbaycanın əleyhinə daha çox bəyanatlar, xüsusilə də rəsmi səviyyədə səslənməkdədir. Tamam, haqlısınız. Eyni zamanda Azərbaycandan da kifayət qədər yüksək vəzifəli məqamlı insanlar İrana qarşı kəskin etirazlar, bəyanatlar səsləndilər. Anti-İran beynəlxalq tədbirlərin keçirilməsi üçün Azərbaycanı səhnə seçirlər, Bakını səhnə seçirlər. Bu anormal bir şeydir və bu aradan götürülməlidir. Bu xalqların mənafeyini cəhd edir. Sizin fikrinizcə bu aradan götürüləcək mi yeni prezidentlik dövründə? Yəni İsrail-Azərbaycan münasibətləri, Amerika-Azərbaycan münasibətləri fonunda və eyni zamanda Azərbaycan-Rusiya münasibətləri fonunda bu aradan götürülə bilərmi? Azərbaycan dövlətinin maraqlarından çıxış edərək demək lazımdır ki, Azərbaycan-İsrail münasibətlərinin İrana dəxli yoxdur. Azərbaycan-Rusiya, Azərbaycan-Amerika münasibətlərinin İrana dəxli yoxdur. Biz ikiz bacı, ikiz qardaş deyirik ki, hamımız kiminsə sevək və ya kiminsə nifrət edək. İranın sevdiyi dövlətlər var, biz onları sevirik. Bizim də dost olduğumuz ölkələr var ki, İran onlardan xoşu gəlmir. Mənə elə gəlir ki, Azərbaycan dövlət malları çərçivəsində hansı dövlətlə necə siyasət qurursa öz işini, daxili işinidir. Bir şərtlə ki, bu İranın milli marallarından, dövlət marallarından ciddi olmasın. Azərbaycan isə çalışmalıdır ki, belə şübhələr üçün əsas yaranmasın. Prezident seçkiləri devrində namizədlərdən biri qeyd etmişdir ki, Amerika İranı parçalamaq istəyir. Yeni prezidentin əsas vəzifəsi bunun qarşısını almaqdır. Xüsusilə də Azərbaycanın, İran-Azərbaycanının İrandan ayrılmasından bağlı. Əgər iki dövlət bir-birinə düşmənçilik edirsə, bir dövlət o bir dövlətin daxilində milli azlıq kartından istifadə edib onu parçalamağa çalışır. Əsrin daxilində milli azlıqlar çox idi. Qərb bundan necə məharət istifadə edir? Erməniləri qaldırdılar, yahudiləri qaldırdılar, hibatları qaldırdılar və esirini dağıtdılar. İndi həmin kartdan istifadə edilib, əsla heç bu Azərbaycanlıların xətrinə deyildi, ermənilərin xətrinə deyildi, sadəcə güclü düşməni zəifləyib dağıtmaq məqsəd güdürdü. İndi əgər Amerikan Kongresmeni rora baxır, birdən-birə İran-Azərbaycanlıların hüquqlarından qayğılanırsa, bu əsas onunla bağlı deyil ki, Azərbaycanlıları təminasız və ülvi məhəbbətlə sevir. Sevirsə zəhmət olsun, burada Azərbaycanlıların hüquqlarını ermənilər pozub, onun qayğısına qalsın. Xeyr, o İranın zəifləməsini istəyir, İrana qarşı təbliğat müharibəsində iştirak edir. Və İran da bunu anlayır və açıq söyləyir ki, İrana qarşı milli kartdan istifadə etmək istəyirlər. Buna da qarşı onlar nə qoyurlar? Daha universal dəyər olan dini həmrəylik məsələsini, İslam həmrəylik məsələsini qoyurlar və s.